Şuşada elə olmaq mən üçün böyük bir şərəf oldu və sevinc yaşadım, gurur verici hisslər yaşadım. Eyni zamanda da biraz kədərləndirən və kövrəldən hisslər də yaşadım. Çünki yolda gedərkən şəhidlərimizin şəkillərini gördüm. Allah rəhmət eləsin cəmi şəhidlərimizə. Oradakı abidələri, yaşayış evlərinin dağıntılarını gördüm. Boşluq ərazilər gördüm. Sanki orada indi ancaq xatirələr yaşayır.